İnsan Hakları Evrensel Beyannamesi Bütün insanlar hür, haysiyet ve haklar bakımından eşit doğarlar. Akıl ve vicdana sahiptirler ve birbirlerine karşı kardeşli hüzeyniyeti ile hareket etmelidirler. Herkes ırk, renk, cinsiyet, dil, din, siyasi veya diğer herhangi bir akide, milli veya istimai menşe, servet, doğuş, və hər hansı digər bir fəqit gözətilməksizdir. İş bu bəyannamədə ilan olunan təkmil haqlardan və bütün hürriyyətlərdən istifadə edə bilər. Bundan başqa, bağımsız məmləket oyu olsun vəsait altında bulunan Qayrımüxtar vəsait bir egemenlik qayrlamasına tabe ölkə uyruğu olsun. Bir şəxs haqqında uyruğu bulunduğu memləkəyətə və ya ölkənin siyasi, hüquqi və millətlararası statusu baxımından nisbi ayrılıq cüzə edilməyəcəkdir.